Asiyadan sonra bu məbləği üçə vurublar. Bəli, Milli Məclisin bugün keçirilən iclasında dedim ki, amma onu danışıqla həll eləmək olar. Rafael Cəbrayılov hazırda bundan sonra mətbuat konfransı keçirir. Dedi ki, bəs mən mənzil də təklif elədim. Çünki bu tikinti şirkətidir. Çoxlu sayda mənzillər tikilir, amma dedi istəmədilər. Mən bunlara dedim ki, bəlkə mənzil götürəsiniz. Bunu dedikilər ki, ehtiyac yoxdur, məsələ pulunu verir. Mən də dedim ki, orada 200-dən artıq mənzil var tikilib. Mən təmin eləyərəm, satılsın, verilsin. Əfsuslar olsun ki, o məsələnin tam həlli özünü bugünkü günə qədər tapmayıb. Bax, bu məsələ ilə bağlı, belə bir, hətta mənimlə bağlı məhkəməyə müraciət elədi. Və mən düşünürəm ki, məhkəməyə müraciət olunması ilə da bu məsələni heç də dramatikləşdirmək lazım deyil. Əksinə mən sevinirəm. Çünki ölkə prezidentinin siyasəti nəticəsində Azərbaycanda doğrudan da bir hüquqi dövlət, demokratik cəmiyyət yaranıb. Nəinki deputatı, nəinki naziri, hər bir kəsin həkəmiyə vermək olar. Bunun nəyi pisdir ki? Mən bu insanı evimə dəvət eləyəndə də, bu məsələ ilə bağlı mübahisəni həll etmək üçün cəhd eləyəndə də, mən bunu bir xeyirxah məqsədlə eləmişəm. Yəni, demək istəyirəm, kimsə düşünürsə ki, mən deyə bilərdim ki, gedin özünüz bilin, nə istəyirsiniz onu edin. Mən bunu düzgün hesab etmirəm. Əgər həyatım geri fırlansaydı, mən bir də belə hərəkət edərdim. Bir də ki, mən tam səmimiyyətlə sizə deyirəm ki, mən meşşan həyat tərzindən uzaq bir adamam. Mən doğrudan bəzi insanlarımız elə düşünür ki, məmurun və yaxud bir deputatın nəyinki qapısına, heç hasarına bir yaxın düşmək mümkündür. Heç sənə yanı ondan deyirəm. Mənim bütün, necə deyərlər, qonşularımla, məktəb yoldaşlarımla, mən çox səmimi bir münasibətlərimiz var. Mənim seçicilərimə bizim evdə olanlar var. Yəni, indi mən bu deyək, bilirsiniz ki, iki dəfə mən Şirvandan, bir dəfə də, üzr istəyirəm, iki dəfə Binəqədidən, bir dəfə də, sonuncu dəfə də Şirvandan seçilmişəm. Yəni, mənim bu insanlardan çox səmimi münasibətim var. Yəni, bu düşünürəm ki, mənim elə o çıxdığım o ailənin hansı sosial təbəqəyə mənsub olmasının özünün də böyük əhəmiyyəti var. Mən çox kasıb bir ailədə doğmuşum. Mənim atamın ən böyük vəzifəsi avtobus sürücüsü olub. Anam bir gündə olsun işləməyib. Ailənin 9 uşağın böyüyəm. Mən avtobus sürücüsünün qazandığı qəpiklərlə böyüməyim, kasıb həyat tərzi sürməyim, bir uşağın digərinin paltarını geyib məktəbə getməyin nə olduğunu mən çox yaxşı bilirəm. Və həmişə də bundan fəxr eləmişəm. Həmişə də o fikirdə olmuşam ki, kasıb ailədə böyüyən uşaqlar daha yüksək mənəvi keyfiyyətlərə sahib olurlar, nəinki milyonların içində böyüyən uşaqlar. Bu baxımdan inanın, mən heç də atdığım hər hansı bir bu görünən addımlardan belə çox bir böyük qəbahətli addım hesab etmirəm. Mən onsuz da hər gün, inanın, ən azı 7-8 problemin həlli ilə məşğul oluram. Bunun içində seçicilərim də var, əvvəlki seçicilərim də var. Burada təhsil haqqının ödənilməsi üçün möhlət almaqdan tutmuş aliment məsələsinə qədər çox çeşidli problemlər var. Mən hər gün bəlkə ondan artıq bir dövlət orqanına müraciət edirəm seçicilərimlə bağlı. Yəni burada kiminsə evə gəlməsi, yəni bununla, yəni mən burada elə bir problemli bir məsələ görmürəm. Amma o ki qaldı ki, belə bir informasiyanın yayılmasına, doğrusu siz bilirsiniz ki, mən kütləvi informasiya vasitələrinə açıq bir adamam, mətbuata açıq bir adamam, çoxlu sayda dostlarım var, inanın, heç birindən də incimirəm. Çünki deputat mandatını girov qoyub adlı bir informasiyanı paylaşmaq ehtirasının əleyhinə mənə bu dostlarım çıxa bilməyiblər. Düz eləyiblər, bəlkə mən də belə eləyərdim. Çox sensasiyon bir məsələdir, informasiyadır, paylaşıblar. Amma bir dost kimi kiçik bir irad tutmaq istərdim ki, bunu axı həmin insana müraciət eləmək olardı. Demək olardı ki, axı siz belə bir şeyi iddia edirsiniz, gələk bir çəkiliş eləyək, bir müsahibə verin və onu göstərin.
Mən necə göstərirəm, o şəkildə də göstərim. Bunu eləmək çox asan bir məsələ idi. Və yaxud da ki, siz bilirsiniz ki, və yaxud da qarşı tərəfin dinlənilməsi məsələsi. Siz bilirsiniz, kütləvi informasiya vasitələri haqqında qanuna görə ən mühüm prinsiplər olan, söhbət kütləvi informasiya vasitələri olan qanundan gedir. Obyektivlik, qərəzsizlik, şəffaflıq, vicdanlıq kimi prinsiplərin təmin olunması üçün ən vacib məsələ qarşı tərəfin dinlənilməsidir. Bu, qədim Roma hüququndan gəlsə də bu müddəa. Amma bütün demokratik ölkələrin hüquq sisteminə müqəddəs Qurani Kərimin bir müddəası kimi transfer olunur. Demək, çəkin buradan belə. Mən Qurani Kərimi 20 dəfədən artıq oxumuşam. Oxuyanlar bilir, Qurani Kərimin bir Sad surəsi var. Biliriz, Davud Peyğəmbər haqqında bir hekayə təsvir olunur. Deməli, orada biliriz ki, Davud Peyğəmbərə Allah zirək toxumaq və mübahisəli məsələləri həll etmək bacarıq vermişdi. Bir gün Davud Peyğəmbərin yanına iki kişi gəlir, bir kişi digərini göstərib deyir ki, ya Peyğəmbər, mənim bu kişidən şikayətim var. Bunun 99 qoyunu var idi, mənim bir qoyunum vardı. Qurani Kərimdə necə yazdı, mən elə də deyirəm. Amma bu, bəlağətli danışmağı bacardığına görə elə etdi ki, mənim o bir qoyunumu da aldı, onun oldu 100 qoyunu, indi mənim qoyunum yoxdur. Davud Peyğəmbər burada dinləməni saxlayır və deyir ki, gedin, o insan sizə qarşı zalim hərəkət edir. Bu insanlar da gedirlər. Davud Peyğəmbər görür ki, bunlar gedə-gedə dönüb çiyinlərinin üstündən Peyğəmbərə baxdılar və gülümsədilər. Davud Peyğəmbər dərhal başa düşür ki, bunlar insan deyil, bunlar mələkdir. Allah onu sınamaq üçün göndərir. Dərhal diz çökür, deyir ki, ilahi, keç mənim günahımdan, mən 99 qoyunu olan insanı dinləmədən qərar verdim. Bu, çox mühüm bir müddəadır. Bugün bizim də hüquq sistemimizdə var. Cinayət hüququndan tutmuş mülkü yuqa qədər. Laf elə əmək məcəlləsi. İşçinin izahatını almadan onu işdən çıxart. Nəinki işdən çıxartmaq? Heç töhbət verə vermək olmaz. Çünki qanunsuzdur, onu dinləmək lazımdır. Bu baxımdan, əziz bu dostlarıma demək istəyərdim ki, yəni, dinləmək də lazım idi. Söhbət məndən gedir. Amma bu informasiyanı belə deyək, kütləvi şəkildə paylaşsalar da belə bir sensasyon, bir belə deyək, mətbuat arenası yaratsalar da amma bəzi dostlarımız var ki, bəzi saytlar var ki, çox təmkinli hərəkət elədilər. Mən doğrudan Yeni Çağa, Interpresə, Vətən Infoya və indi yadımdan çıxıbsa da bəzi dostlarımız var. Bu saytlara dərin təşəkkürünü bildirirəm. Ən azından informasiyanı dəqiqləşdirmədən yaymaqdan çəkindilər. Yəni, bir balaca səbr elədilər. O ki, qaldı mənim istifa verməklə bağlı. Bilirsiniz, mən əvvəllər uzun illər prokurorluqda işləmişəm. Hüquq fakültəsini bitirəndən sonra onu da deyim ki, mən orta məktəbi 4 qiymət almamışam, hamısını ələ almışam. Hüquq fakültəsini fərqlənmə diplomu ilə, aspiranturada onu da fərqlənmə diplomu ilə. Yəni, demək istəyirəm, mən dərhal prokurorluq orqanlarına işə götürüldüm və uzun müddət orada işlədim və sonra da parlamentə gəldim. Yəni, mən demək istəyirəm ki, bu məsələdə mənim heç vaxt mən iki əllə vəzifədən tutmamışam. Mən düşünmüşəm ki, nə qədər, belə deyək, vəzifədən daha möhkəm tutsan, insan mənəvi keyfiyyətlərini bir o qədər itirir. Bəlkə də mənim bu açıqlama vermək üçün gec gəlməyim, bu da obyektiv səbəblərdəndir, Allah heç mənə qismət eləməsin. Yəni, belə bir ailə ilə bağlı, belə bir səbəb olanda, təbii ki, adamın gözünə heç bir vəzifədə görünmür. Mən deməli, bəlkə də gec informasiya verməyimlə bağlı oldu ki, elə insanlar məni tənqid eləməyə başladı ki, mən o insanları çoxunu şəxsən tanıyıram. Leksikonunda şərəf, ləyaqət olmayan bir sıra insanlar məni tənqid eləməyə başladı.
istifanın bir siyasi medeniyet olduğundan habersiz olan bir sıra insanlar beni tenkit etmeye başladı. Buna görebilirsiniz. Öyle bir mühit yarandı ki, ben bu şekilde faaliyetimi devam ettirmek istemedim. Ve ona göre de ben öz seçicilerimle, hörmətli deputat həmkarlarımla, ha belə Azərbaycan ictimaiyyətinlə, bax elə sizlərdən üzr istəyərək istifa vermək qərarına gəldim. Yəni, həm orada da vurğuladım. Yəni ki, mən doğrudan bütün ömrüm boyu mən Heydər Əliyev strategiyasına və ölkə prezidentinin siyasi kursuna sədaqətli olmuşam. Nəinki sədaqətli olmuşam, buna xidmət etmişam. Və bundan sonra da mən o bu siyasi əqidənin daşıyıcısı olaraq qalacağam. Yəni mən əqidəsini tez-tez dəyişən insanlardan deyiləm. Bəzi həmkarlarım dediyi kimi Komünist Partiyasının biletini hələ də saxlayıram. Rəhmətli Cəlil Məmmədquluzadə demişəm, bəlkə də qaytardılar. Belə deyək. Bu cür insanlara yadınızdadırsa hələ 1918-ci ildə Vladimir İliç Lenin, düzdür, çox adam, gənclər bəlkə də onu tanımır. Belə insanları çox-çox üzr istəyirəm auditoriyadan. Siyasi fahişə adlandırırdı. Bu Lenin'in sözləridir. Əqidə, siyasi əqidəsini hər gün dəyişənlərdir. Yəni, belə deyək, bəzi insanlar hətta bu cür, mənim haqqımda danışanda da belə bir misallar çəkməkdən belə deyək, haradasa bir ləzzət aldılar. Amma mən siyasi əqidəsini dəyişən adam deyiləm. Mənim siyasi əqidəm budur. Və bu cür də qalacağım. Mən bu qədər böyük məmnuniyyətlə suallarınızı dinləyərdim. Rəvayman, bir şey sual verməsi. Mən bugün bir gün məclisdə, yəni sizin məktubunuz orada müraciətiniz olundu və bugün məclis qərar aldı ki, hazır sizin məktubunuzla yanaşı aparat bir protokol tərtib edib, onun mərkəz seçim komissiyasına verəcək və var ki, başqa istifanızın qəbul olunması mərkəz seçim komissiyasıdır. Nə gözləyirsiniz? Mərkəz seçim komissiyası yəni bu addımızı, yəni siyasi mədəniyyətə uyğun və dövlət dəyərlərinə uyğun bir addımızı qəbul edirsiniz deyə bazı yəni rəsmiləşəcək, yoxsa necə? Nadir müəllim, təşəkkür edirəm suala görə. Amma siz bilirsiniz ki, bu prosedur qayda belədir. Əgər insan, deputat deməli, istifa vermək qərarına gəlirsə, prosedur qayda bu cürdür. Yox, istifa vermək qərarına gəlmirsə və deputat adına xələl gətirən hərəkətlər eləyibsə, o intizam məsuliyyətini cəlb olunur və bu sonda intizam komissiyasında baxılır. Amma o ki, qaldı Mərkəz Seçki Komissiyasının hansı qərar qəbul edəcəyini, doğrusuna bunu deyə bilmərəm. Hansı qərarı qəbul eləsə, mən çox böyük bir məmnuniyyətlə onu qəbul edəcəm. Yəni, bu mənim özümün istəyimdir. Yəni, demək istəyirəm, istəyimdir və mənim bu subyektiv fikrə gəlməyimin də əsas səbəbi, mən bayaq qeyd elədiyim kimi, artıq mənim bu 10 gün müddətində Azərbaycanda olmamağım və burada, belə deyək, biraz yumşaq desək, mənim üçün, mənim şəxsiyyətim üçün xoşa gəlməyən bir atmosferamın yaranması oldu. Yəni, mən açıqlamanı belə vaxtında vermək imkanından məhrum oldum. Ona görə də belə bir vəziyyət yarandı. Amma MSK hansı qərarı qəbul edəcək, mən böyük məmnuniyyətlə həmin qərarı tabi edəcəm. Mən çıxış verəcəm. Sonra da iqtam edəcəm. Daha doğrusu tarixə üstün gedən farklı müdür qüvvələrin belə bir bəyanatı səslənir ki, Rafael Zərbayrı ölkədən qastı. Buna belə bir şey oldu. Amma sizin ölkədə ola ola, mandatınızdan özünüzün şəxsi olaraq istəyinizə imtina etməyiniz, bir siyasi mədəniyyət göstərməyiniz, onların planlarını alt-üst etsə də yenə də sosial şəbəkələr vasitəsilə xaricdə bir qrup, xaricdən maliyyələşən, xaric fondunda maliyyələşən şəxslər Rəfail Zərbayrı yenə ölkədən şəhərlərə qatılacaq, müharibət və qeyri fikir olacaq, amma müharibətə keçirilən fikir məsələsində. Bunlar sizin cavabınız. Çox sağ olun, Toru mənim, təşəkkür edirəm. Bilirsiniz, bu elə bir məsələdir ki, yəni mən buna bir uzun vaxt itirib cavab vermək istəmirəm. Əsas, tamamilə əsassız bir şeydir. Belə deyək ki, mən açıqladım səbəbi nə idi. Mənim həyat yoldaşım öz tələbə yoldaşımdır. İkinci dəfə ürək əməliyyatı keçirdi, birinci dəfə aritmiyadan olub. Yəni ona görə belə olan bir vəziyyətdə, yəni adamın gözünə heç kim görünmür.
Ona görə də belə bir vəziyyət yarandı. O ki qaldı, Allah möhkəm can sağlığı versin. Mən Azərbaycandan başqa inanın heç yerdə yaşaya bilmərəm. Hansı bir ölkəyə, hətta belə gəzməyə getsəm belə ertəsi gün darıxıram. Yəni mən Azərbaycanda olacağam daim. Bir də ki həyat yalnız deputat fəaliyyətindən ibarət deyil ki. Mən elmlər doktoruyam, üzrəm. Mən 9 ya 10 kitabın müəllifiyəm. Yəni universitetlərin birində dərs deyə bilərəm. Yəni bir sözlə mən öz fəaliyyətimlə məşğul olacağam. Təşəkkür edirəm. Buyurun. Yox. Çox sağ olun. Mən bu maraqlı suala görə dönə-dönə təşəkkür edirəm sizə. Düz deyirsiniz, biraz belə deyək, heç də tez-tez qarşılanmayan bir nadir hadisələrdən biridir. Mən bayaq qeyd elədim. Bilirsiniz, mən burada olsaydım bəlkə də elə həmin günü belə bir mətbuat konferansı keçirdərdim. Və belə deyək, hamımızın köməyi ilə cavab verərdim. Amma bilirsiniz, mənim üçün deputatlıq fəaliyyətindən daha önəmli olan bir məsələ həyat yoldaşımın sağlamlığı vardır. Ona görə də mən bu gün gəlmişəm. Bu gün gələn kimi də mənim köməkçim Faiq, yəqin tanıyırsınız. Mən Türkiyədən diktə elədiyim həmin o istefa ərizəmi hazırlayıb saxladı. Mən imzaladım və dərhal da getdi onu verdi. Yəni demək istəyirəm, belə bir proses oldu. Yəni mən artıq qərarlaşmışdım. Çünki inanın ki, tam sizə səmimi deyirəm, mən internetə baxanda dəhşətə gəlirdim. Elə absurd məsələlər yazırlardı ki, biri qardaşımın rəhbərlik elədiyi tikinti şirkəti ilə bağlanan müqaviləni mənim adıma çıxır. Biri ümumiyyətlə iddia edir ki, Rafael Cəbrayılın adı seçki siyahlarında yoxdur. Seçki siyahısı nədir? Seçki siyahları var. Amma belə çıxır ki, mənim adım o deputatların siyahısında yoxdursa, onda bəs bu iki çağırış Binəqədinin deputatı, bu sonuncu çağırışda Şirvanın deputatı kim olur? Yəni da bu qədər də yoxdur. Bilirsiniz, artıq elə bir atmosfera yarandı ki, bu atmosfera, belə deyək, çox haotik olaraq yarandı. Belə biraz göbut desək, hər kəs ağzına gələni danışdı. Ona görə bilirsiniz, mən artıq düşündüm ki, istifa versəm daha münasib olacaq. Baxımdan da mən bu yolu seçdim. Qani elədimsə, yəqin ki, çox sağ olun, təşəkkür edirəm. Bəli, buyurun. Deməli, deputat döş nişanını və bax mandatları, yəni təhvil vermək proseduru yoxdur. Onlar deməli, həmişə deputatın özündə qalır. Hələ yadızdadırsa hamı görüb, Ulu Öndərin muzeydə, bax o muzeyində, həmin bax onun deputat mandatları da var, yəni döş nişanı da var. Yəni bu, hər kəsin özünün, yəni özündə qala bilən bu elementlər. Çox sağ olun, təşəkkür edirəm. Buyurun. Mən siz bayaq dediniz ki, xaricə gələn vətəndaşlara mandat dəstəyinizi zəmanət olaraq verirsiniz. Xeyr. Üzr istəyirəm. Çox üzr istəyirəm. Mən demədim, nəsiqəmi verirəm. Yox. Mən gedəcəyim notarusa, mən sizə qarant duracam. Təbii ki, çox yaxşı tanıdığım adama ki, mən bilirəm ki, bu insan gedəcək, məsələn, Fransaya, orada deməli, bir 20 gündən sonra qayıdıb gəlmədi, gəlməyəcək, qeyri-legal qalıb orada yaşama fikrinə düşəcək və mən əminəm ki, bu insan ondan deyil. Mən qarant dururam ki, o 6000-di, 7000 avronudur hesabına qoyma. Mən ona qarant dururam. Yəni, notariusda ona qarantiya məktubu verirəm. Yox, yəni, o barədə dedim ki, o vəsiqəni notarius qaydasında təsdiq edəcəkdə, kim hansı maraqla mətbuata yayılır? Yox, bilirsiniz, bax, onun surətini də həmin məktubu çıxardırlar. Bax, belə qoyub çəkirlər, hətta surətini də əlavə edirlər ora. Yəni, odur, mən onu heç doğrudan onun necə olduğunu bilmirəm. Tam ki, yəni, kim hansı maraqla mən ona inanın ki, mənim üçün bu gündə o qaranlıqdır. Yəni bunu o deyəndə mən belə yəni təəccüb qaldım ki, bə bunu bu şəkildə çəkmək,
Yəni çəkilib, o şəkildə bax bu belə bu şəkildə çəkilib. Amma bunun üzü də belə deyim, qısa surəti çıxarılıb. O da şu, əlavə olunub deməli həmin məktubun arxasına. Məsələn, keçən il verdiyim Fransa səfirliyindədir. Fransaya vermişəm. Hüquq siyasəti. Bəli. Yəni istefa məktubunuzu təqdim etdikdən sonra həm komitədən, digər müvəkkillərindən ya da bu gün hansı bir zənglər almışsınız bilən etməyərdiniz, gərək bir az səbirli olardınız və digər məsələlər? Doğrusu bir-iki nəfər bəli, dostlarımızdan zəng vurdular. Dedilər bəli, biraz siz dediyiniz kimi tələsməzdin. Dedim ki, bilirsiniz, artıq elə bir vəziyyət yaranıb ki, doğrudan heç mən özüm gəlib çıxış eləməyə belə utandım. Ki, bu qədər mi? Mən ona görə düşündüm ki, elə istifa ərzəsini yazıb göndərsən, daha yaxşı olur. Hələ yox, gözləm. Hələ yox, gözləm. Bilirsiniz, Nadir müəllim, təşəkkür edirəm. Tamamilə haqlısınız. Mən heç istəməzdim ki, mənim istefam qərarımla bir janqliyorluq eləsinlər. Bir sirk nömrəsi göstərsinlər. Əksinə, bu mənim şəxsi qərarımdır. Belə deyək, Azərbaycanda biraz nadir hadisələrdəndir. Və bunu dramatikləşdirmək və bundan kimə qarşısa, mən iqtidarı nəzərdə tuturam, iqtidara qarşı, nə biləm, Azərbaycanda, nə biləm, bir hansısa bir xoşa gəlməz rejimin olmasını iddia eləməkdən, yəni çəkinsinlər. Yəni, bu mənim öz qərarımdır və hər kəsə mənim siyasi əqidəmi bilir. Hər kəsə bilir ki, mən heç Yeni Azərbaycan Partiyasının üzvü də deyiləm, həmişə prokurorluqda işləmişəm, amma mən, belə deyək, sırf hüquqşünas olaraq, sırf qanunvericilik fəaliyyəti ilə məşğul olmuşam. Yəni, bu məsələni dramatikləşdirmək, yəni mən heç vaxt imkan vermərəm ki, əgər belə bir hallara mətbuatda rast gəlsəm, çox kəskin reaksiya verərik, mən buna cavab verəcəm. Ki, bəli, mənim bu qərarımla janqliyorluq eləməsinlər. O ki, qaldı, yenə deyirəm, bu məsələlərlə bağlı, yenə deyirəm, problem olub, o problemlərin bir qismi qalır, həmin qadınlardan bir yerdə qalır, hətta yeri gəlmişkən mən deyim ki, bəli, qardaşımın rəhbəri elədiyi həmin firma ilə iş adamı, deməli, Lombard sahibəsi Məlahit xanım Qurbanov ilə də belə bir problem qalır. O da hələ həllini tapmayıb. Amma mən sizin qarşınızda söz verirəm ki, o iki problemin ikisi də bu yaxınlarda nəyin bahasına olursa olsun, bəli, bu insanların xeyrinə həll olunacaq. Buyurun. Rəfayim, mən bir sual da verim. Biz Real TV olaraq qarşı tərəf Təranə adlı iddiaçı ilə danışmışıq. Bizdə səs yazısı var. O deyir ki, deyirlər ki, bizə o mənim qohumumdur. O düz bir müddətdir deyir ki, narahat olmayın, səbr eləyin, gözləyin, problem həll olacaq. Amma hələ də deyir, uzadır. Yəni, bu qədər gözləyib bir səs-küy salmağa nə gərək vardı? Biz həmin şəxs bu sözləri deyir. Buna cavabınız nə olacaq? Deməli, təşəkkür edirəm sualı görə, tam belə mahiyyəti üzrə sual veririz. Xanım haqlıdır. Xanım tamamilə haqlıdır. Bəli, bu məsələ olmaya bilərdi. Olmaya bilərdi. Bilirsiniz, tərəflər kompromisə getmədilər. Mən düşündürəm ki, elə bir məsələ yoxdur ki, onu danışıqlarla həll eləmək mümkün olmasın. Bəli, onun bir tərəfi xanım idi. O, universitetin müəlliməsi olan xanım mən tanımıram. O xanımın yanında görmüşəm. Digər tərəfi mənim qardaşımdır. İndi biznesin, böyük bir biznesin başında durur, düzdür o biznesi indi bağlanıb. Yəni, devalvasiyanın da Azərbaycan cəmiyyətinə necə bir iqtisadi, maliyyə zərbəsi vurduğu hər birimizə aydındır. Bilirsiniz, onda bu məbləğin təxminən 2,5-3 dəfə artırılması, bilirsiniz, istər-istəməz mübahisə doğurur. Amma bunu oturub, danışıb, həll eləmək mümkündür. Bilirsiniz, bu tərəflər hövsələsizlik elədi. Mən də müdaxilə elədim, belə deyək, biraz da çox kəskin, hətta o xanımın mövqeyini tutdum.
əfsar olsun ki, belə deyək, qardaşımla ümumi dil tapa bilməmişik, bilmədik, amma onların probleminin bir hissəsi həll olunub. O problemin bir hissəsi həll olunub. Demək olmaz ki, ümumiyyətlə o problem həll olunmayıb. Elətdirmişəm, amma xanım haqlıdır, tam həllini tapmayıb. Amma onu həll elətdirəcəm. Buyurun. Belə bir məsələ də var ortada ki, tərənə qabil etdiyiniz şəxs mətbuatda bu gün araşdırma qaldınız. Onun adı bir çox cinayətə səbəb olan şeylərdə hallanır. Xüsusən də uşaq ölümlərində də hallanır. Gelib olmalara bir çox şəxslər və mətbuatda belə bir hallar çoxdur. Həmkarlarınızı araşdırsalar, sosial şəbəkələrdə və araşdırmada da görürlər ki, həmin gelib olmalı özünü təqdim edən xanımın haqqında mətbuatda yetərincə məlumat var, çox vaxtda adı uşaq ölümlərində hallanır və bir çox şəhərdə var. Ola bilərmi ki, həmin xanım özünü məsuliyyətlə yayındırmaqdan ötürmək üçün necəsə ki, sizə bu şeylə gündəmə gəlir və özünü məsuliyyətlə yayındırır. Çünki istər Azərbaycanın dövlət qəzetlərində, dövlət qəzetlərində, ümumiyyət istədiyi parti gönlü mediyada o xanım haqqında yetərincə cinayətkar bir məlumatlar var ki, cinayətkar təhkəmi məlumatlar var ki, uşaq ölümlərində də hallanır və digər məsələdə adı çox var. Siz bilət almış, siz bilmirəm. Vətəndaşlar artıq tamı efirdə də gördülər, mətbuatda tanımada tanınır. Bəlkə bu tanımlar onlar özünün təsviyyətə Toğrul müəllim, mən bir daha təşəkkür edirəm. Sual maraqlı sualdır. Biraz belə deyək, yeni sualdır. Bilirsiniz, mən bununla bağlı dəqiq bir fikir söyləmək istəməzdim. Bilirsiniz, hüquqşünasın hansısa bir məsələni araşdırmadan, belə deyək, yetərincə sübutları olmadan bir insanı hansısa bir əməldə günahlandırmaq, mən düşünürəm ki, biraz düzgün olmaz. Düzgün olmaz. Bununla bağlı jurnalist araşdırması aparmaq olar, bununla bağlı digər, belə deyək, bu məsələlərin dərindən öyrənilməsi, analiz olunması məsələsi meydana çıxa bilər. Amma mən məsələni araşdırmadan deyə bilmərəm. Amma o ki, qaldı qadının iddiası, mən qadını tamamilə haqlı hesab edirəm. Və mən özümün də bir bu məsələdə günahlandırıram ki, bilirsiniz, bəzən standart olmayan addım atmışam. Bəlkə də, yəni, kimlərsə təcrübələnəcək ki, deputat kimsə evinə dəvət edir. İnanın, siz mənim qonşularımdan görsəz, çox böyük bir əksəriyyət bizdə olublar. Burada nə var ki? Gəlsin həyatda oturaq, biraz söhbət edəyək. Yəni, demək istəyirəm ki, mən o meşşan, bürokrat, həyat tərzindən uzaq olan bir adamam. Ona görə də, bax, bu qadında haqqında əsasən də ki, bu, belə deyək, bizim bacı qardaşlarımın evinə gedib gələn adamdır, həkimdir. Bunun haqqında yoxlanılmamış bir məlumatı öz adımdan deməyə çalışmazdım. Düzdür, mən sizinlə razıyam, bəli, mətbuatda belə bir şeylər yer alıb. Amma, bəli, belə deyək, mən bugün, o barədə yetərincə sübutum olmadığına görə deyə bilmirəm. Deputat Rafael Cəbrayılov mətbuat konferansı keçirir və jurnalistlərin suallarını cavablandırır. O haqqında son zamanlar yayılan dedikodlarla bağlı, şahidlərlə bağlı jurnalistlərin suallarını deməli, cavablandırır. Çox sağ olun. Doğurdum biraz maraqlı, biraz nişbin sualdı. Bilirsiniz, hələ bir balaca istirahət etmək istəyirəm. Siz inanın ki, mən çox gərgin işləmişəm həmişə. İnanın ki, orta məktəbdə çox nümunəvi bir şagird olmuşam. Dalıca 2 il Sovet ordusunda xidmət eləmişəm. Ondan sonra hüquq fakültəsi, fərqlənmə diplomla oxumaq, dərhal sonra təxminən bir 20 ilə qədər prokurorluqda işləmək, onun da çox çətin, istintaq çox çətin sahədir. İstintaqda sonra parlamentə gəlmək, parlamentdə də çox iş yükü olan bir komitədə, hüquq siyasət dövlət qurucu komitəsində olmaq, bilirsiniz, biraz yorulmuşam. Yorulmuşam deyəndə ki, əsla, mən o mənada yorulmamışam. Amma hər halda bir balaca istirahat eləmək pis olmazdı. Amma parlament seçkilərinə hələ bir il var, Allah kərimdir. Bəli. Bəli. Çox sağ olun. Yüksək bir mədəniyyət əməkdir buna. Yəni, bunu hər bir millət əşkəqdir. Siz necə düşünürsünüz?
Onların münasibəti sizə necə olur? Bilər Rəfay müəllim, siz 100 ya 100 etməlisiniz? Çox sağ olun. Doğrudan, mən hər kəsə deyirəm, sual maraqlıdır. Amma doğrudan çox maraqlıdır Məlahət xanım sualı. Xanım, valla əvvəla belə deyək, mən istəməzdim ki, belə deyək, istefa mədəniyyəti ilə bağlı, bu da mədəniyyətin bir növlərindən biridir. Mən kiməsə mesaj göndərim. Əslən, mən o dərəcədə özündən müştəbih bir insan deyiləm. Onları da aşağı-yuxarı təxminən hər birini bir 40 min nəfər Azərbaycan vətəndaşı seçib. Mən o insanların seçiminə hörmətdən yanaşırdım. Mən deməzdim ki, kimin hansı, xalqımızın hansı hissəsinin bax bu vətəndaşlarının seçimi layiqlidir, hansı layiqsiz. Mən bu məsələyə toxunmazdım. Amma mənə bir balaca səbirli olardım, tələsməzdim deyənlər vardı. Yəni, belə deyənlər var, həmkarlarımdan var. Amma bilirsiniz, artıq mən həyatımın, belə deyək, çox bir, hesab edirəm, müdrik bir vaxtındayam. Yəni, elə məsələlər var ki, orada, yəni, çox bayağı məsləhətlərdən də qaçmaq lazımdır. Mən özüm kifayət qədər götürüb analiz edirəm və bilirsiniz, insan şəxsiyyəti elə bir məsələdir ki, o hər kəsdə müxtəlifdir. Siz bilirsiniz də, insanın, insanı, mən həmişə o fikirdə olmuşam, insanı insan kimi ziynətləndirən onun şərəf və ləyaqətidir. İnsanın şərəf və ləyaqəti olmasa, insan özü ağırlığında gərəksiz ətdən və sümükdən ibarətdir. İnsanı insan eləyən o şərəfidir. Baxın, Quran-ı Kərim də belə deyir. Deyir, sizi ziynətləndirən sizin təqvanızdır. Təqvanız olmasa, siz bir qətrə murdar mayədən yaranmışsınız. Nütfədən yaranmışsınız. Yəni, demək istəyirəm ki, Allahın sözüdür. Bax, ona görə mən şərəfimi, heç vaxt mən bayaqçı fikrimin üzərinə qayıtmaq istəyirəm, leksikonunda şərəf sözü olmayanların tənqidinə məruz qoymaq istəmərəm. Ona görə də düşündüm ki, istefa versəm dünya dağılmaz ki. Ah, mən o məsələyə, yəni, mən o zaldayam, bəli, mən o zaldayam, ona görə mən başqa gözdən baxıram, amma sizlər tamam obyektiv, yəni başqa gözdən baxırsınız, ona görə, yəni, fikrinizə də çox hörmətlə yanaşırım. Buyurun. Bir şey özünüzdə bildiniz ki, mandatınızı kilo qoymaq sözlərdə absurdur, yalandır. Bəli. Bunu yayan media, məhkəməyə vəzifəyəsiniz mi? Yox, əstəğfurullah, yox, yox. Təşəkkür edirəm. Yəni ki, bu da çox maraqlı sualdır. Yox. Əstəğfurullah. Mən dedim ki, bayaq mən qeyd elədim ki, onların içərisində mənim çox hörmətlə yanaşdığım insanlar vardı. Təsəvvür eləyin ki, bir xanım zəng vurdu, tanıdığı saytlardan biri, köhnə jurnalistlərdən biridir. Zəng vurdu ki, Rəfail müəllim, bəs belə-belə şey yaranır. Dedim ki, əhəmiyyət verməyin, o elə deyir. Bəs bugün əməliyyat olunur, mən gələrəm. Bəs bu məsələ ilə bağlı danışarıq. Mən düşündüm ki, o qoymayacaq, uzun illərdir məni tanıyır. Bir də gördüm ki, bəli, həmin informasiyanı yerləşdirdi ora. Yəni, tanıdığım insandır, hörmət elədiyim insandır. Bu cür, mən bayaq dedim, dediyim kimi, sensasiyon məlumatı yerləşdirmək ehtirası var jurnalistlərdə. Bir profesional ehtirasdır bu. Məsələn, mən prokurorluqda müstəntiq olanda, hər hansı bir cinayişi, ölüm işini açanda, inanın ki, yuxu, nə bilim, istirahət adamın yadından çıxır. Bir profesional bir, belə deyik, bir istək, nə bilim, bir ehtiras meydana çıxır ki, sənin bütün vücudun ona tabi olur. Yəni, deputat mandatını girov qoydu. Bu, elə bir sensasiyon məlumatdır ki, yəni, həmin jurnalistin, belə deyik, ehtirasının, bax, bu sensasiyalı informasiya tabi olmasını, mən işte belə deyək, bir sensasiya hesab eləmirəm. Normal bir şeydir, biz yenə də dostuq. Ən başlıcası odur ki, onlar bunu araşdırmaq istədilər. Bax, belə zəhmət çəkib gəldilər, toplaşdılar və mənə dinlədilər. Mən son olaraq bir daha hər birinizə təşəkkür edirəm. Çox sağ olun. Siz üçün bu bir maraq kəsb elədiyinə görə, bax, bu, məni dinlədiyinizə görə, görün nə qədər vaxt sərf elədiniz. Və xahişim də ondan ibarətdir ki, bax, o əvvəlki informasiyanı hansı ehtirasla yaymışsınızsa, bax, bu videonu da
Ən azından elə o ehtirasında yayasınız. Təşəkkür edirəm. Çox sağ olun.